Ermənistanın Kəlbəcər rayonu istiqamətində atəşkəsi pozması və hədəfin məhz Kəlbəcər seçilməsinin arxasında bir sıra gizli məqamlar var. Bunlardan ən əsası Ermənistanın baş naziri vəzifəsini icra edən Paşinyanın qərb ölkələrindən ibarət olan hərbi birləşmələri sərhəddə cəlb etmək istəməsidir. Hesab edirəm ki, Ermənistan artıq başa düşüb ki, o Qarabağ mövzusundan ümumiyyətlə uzaqlaşıb. Və bu baxımdan təbii ki, onlar istəyirlər ki, hansısa əsaslar yaratsınlar ki, burada mövzulara aid söz sahibi olsunlar və sərhəd mövzusunu seçiblər. Orada münaqişə zonasını yaratmaq, bu münaqişə zonasında söz sahibi olmaq, müxtəlif qüvvələri bu mövzuya cəlb eləmək. Və burada beynəlxalq təcrübə müxtəlifdir. Yəni, kimsə onları cəzalandıra bilməz. Bizim torpaqlarımızı işğal edə-edə onlara heç kəs, belə deyək, təzyiq göstərmədi, sanksiya qəbul eləmədilər və s. Yəni, bu baxımdan əsas ümidimiz Azərbaycan ordusundadır, Azərbaycan sərhədçilərindədir ki, onlar düşməni yerinə otuzdurub kim kimdir yadına salsınlar. Bölgədə vəziyyətə nəzarət edən Rusiyalı sülhməramlıların bu istiqamətdə səlahiyyətlərinə gəlincə... Onların sərhədə aid heç bir səlahiyyəti yox. Yəni, iki ölkə arasında olan sərhəd, o 10 noyabr bəyanatında ümumiyyətlə heç qeyd olunmur. Və bu baxımdan da səlahiyyət yoxdur. Yeganə nöqtədir ki, onların orada səlahiyyəti var, o da Laçın dəhlizinin əvvəlindədir. Millət vəkilləri və politoloqlar deyir ki, bu təxribatla Ermənistan tərəfi seçki öncəsi qarşı durma yaratmağa çalışır. Bugün Ermənistanda hökm sürən bütün sahələrdə böhran, ölkədə hökm sürən anarxiya, xaos bir daha onu göstərir ki, Ermənistanın dağıdılmış ordu qalıqları ayrı-ayrı klanlar arasında bir alətə çevrilmişdir. Və dünən də Kəlbəcər istiqamətində Ermənistan tərəfindən törədilmiş təxribat Ermənistanda bir neçə gündən sonra baş tutacaq seçkilər ərəfəsində növbəti bir təxribatdır. Bu bölgədə, məhz Kəlbəcərdə və onun yaxınlığındakı xüsusilə də qızıl mədənləri yerləşən kəndlərdən üzü Göyçəyə tərəf olan istiqamətə sülhməramları yerləşdirməyə çalışır, yəni qərbə bağlı sülhməramları. İkincisi, bura qızıl mədənlərlə zəngindir. Üçüncüsü isə məhz həmin bölgələr Qarabağ müharibəsindən sonra işğal altında olub və sərhədlərin müəyyən edilməsi prosesi bir xeyli çətinlik təşkil edir. Bu baxımdan Ermənistan orada həm Rusiyanın nəzarətindən qurtulmaq, həm Azərbaycandan ərazi qopartmaq, həm eyni zamanda isə bu bölgədə daha güclü olmaq da hədəfdir. Qeyd edək ki, Ermənistanın Müdafiə Nazirliyi Kəlbəcər rayonu istiqamətində atəşkəsi pozması ilə bağlı məlumat yayıb. Faktı təsdiqləyən Azərbaycanın Müdafiə Nazirliyi atəş nəticəsində Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyəti sırasında həlak olan və yaralananların olmadığını bildirib. Ermənistanın bu təxribatını seçki öncəsi qəsdən iki ölkənin dövlət sərhədi istiqamətində vəziyyəti gərginləşdirmək və hərbi təxribatlar törətmək niyyəti ilə həyata keçirdiyini açıqlayıb. Baş vermiş hadisəyə görə bütün məsuliyyətin Ermənistanın üzərinə düşdüyünü bəyan edib.